Dövlət qurumlarının informasiya təhlükəsizliyinin təmini məqsədi ilə AzStatenet dövlət şəbəkəsində 3-cü rüb ərzində 81 milyon zərərli keçid yeni nəsil mühafizə avadanlıqları vasitəsilə bloklanıb. Sözü gedən şəbəkə 3-cü rüb ərzində 873 min zərər verici virusu mərkəzləşdirilmiş antivirus sistemi ilə bloklayıb. 9 ay ərzində 83 min virus tərkibli sənədin xüsusi sandbox fayl analizi mühafizə sistemləri vasitəsilə aşkarlanaraq dövlət qurumlarına göndərilməsinin qarşısı alınıb. Dövlət informasiya sistemlərinin təhlükəsizliyinə aid 2022-ci ilin 9 ayı üzrə bəzi statistik göstəricilər belədir. Hesabat dövründə dövlət informasiya ehtiyatlarında 380 təhlükəsizlik boşluqları, nöqsanları aşkar edilib və aradan qaldırılması üçün audit reportları hazırlanaraq tövsiyələrlə bərabər müvafiq qurumlara təqdim edilib. Kiber hücumların analizi ilə hesabat dövründə 780 kiber hücum indikatoru müəyyən edilib və bloklanması ilə dövlət qurumlarına qarşı hazırlanmış xüsusi hədəflənmiş APT kiber hücumların qarşısı alınıb. Hesabat dövründə kiber kəşfiyyat imkanlarından istifadə etməklə dövlət qurumları domenlərinə bənzədilmiş saxta domenlərin ölkə üzrə fəaliyyətinin qarşısının alınması ilə hakerlər tərəfindən xüsusi hədəflənmiş kiber hücum hazırlıqlarında dövlət qurumları adından istifadə edilməsi planlarının qarşısı alınıb və kiber hücum cəhdləri qabaqlanıb. Dövlət qurumlarında informasiya sızmasına qarşı informasiya təhlükəsizliyi təminatına diqqət və nəzarətin gücləndirilməsi məqsədi ilə informasiya təhlükəsizliyinin təminatı haqqında İnformasiya Təhlükəsizliyi üzrə Koordinasiya Komissiyası tərəfindən hazırlanmış və dövlət qurumlarına təqdim edilmiş nümunəvi təlimat əsasında 90 dövlət qurumu öz daxili informasiya təhlükəsizliyi təlimatını hazırlayaraq tətbiq üçün təsdiq edib.